Terörçülardan birini gördüm. Onun sakallı vardı ve yaşlı hərbi formadaydı. İnsanları təhlükəsiz çıxışa aparmağa qərar verdim. Çox qorxulu anlar idi. Ehtiyat edirdim ki, üstümüzə qumbara ata, ateş aça bilərlər. Krokus terrorunun canlı şahidi, yüzlərlə insanın həyatını xilas edən 15 yaşlı İslam Xəlilov həmin axşam baş verənləri İTV Xəbərə danışıb. Daha ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Fərid Əkbərovun sujetində. Krokus'ta martın 22-sində baş verən terror aktı zamanı 5000-dən çox insanın xilas ola bildiyi açıqlanıb. Qeyd olunur ki, terror aktının baş verdiyi Krokus City Hall'da olan insanlar sərbəst şəkildə əməliyyat xidmətlərinin və konsert zalının əməkdaşlarının köməyi ilə binadan çıxıblar. Xilas olanlar əsasən zirzəmilərdən və xidməti otaqlardan keçərək canlarını qurtarıblar. Yüzlərlə insanı qanlı terrorun qurbanı olmaqdan xilas edən 15 yaşlı İslam Xəlilov həmin günü belə xatırlayır. Adi bir iş günü idi. Düz axşam saat 8-də 3-cü zəngdən sonra 1-ci mərtəbədə gürültülü səslər gəldi. Mən mənfi 1-ci mərtəbədə qarderobda işləyirdim. Çox qəribə səslər idi. Əvvəl heç nə başa düşmədim. Terrorçuların olduğunu anlamadım. Heç ağlıma da belə şey gəlmədi. Lakin insanların eskalator tərəfdən qaçdığını görəndən sonra mənə çatdı. Qışqırmağa, insanları səsləməyə başladım. Hamı atəş açırlar deyərək qışqırırdı. Mən insanları çıxışa tərəf aparmağa başladım. Bir ilə yaxındır ki, Krokus City Hall'da qarderobda çalışdığını söyləyən İslam Xəlilov, terrorun baş verdiyi binada qəza çıxışlarının yerini əvvəlcədən bildiyini deyir. Bizə təlim də keçmişdilər, bütün təxliyə çıxışlarının yerlərini göstərmişdilər. Prinsipcə, mən buna hazır idim. Bir neçə həftə bundan öncə mətbuatda terror hücumunun ola biləcəyi ilə bağlı məlumat getmişdi. Ona görə də Krokusda çox sərt yoxlamalar olmuşdu. Amun gəlmişdi, öyrədilmiş itlərlə gəlmişdilər. Hər şeyi yoxladılar. Başa düşdüyüm qədər yoxlamalardan bir həftə sonra təhlükəsizliklə bağlı zəiflik yaranıb. Terrorçular da bundan istifadə ediblər. Terrorun canlı şahidi qarderobda yüzlərlə adamın olduğunu, onların hamısını binadan çıxardığını, sonda isə özünün çıxdığını dedi. Terrorçulardan birini gördüm. Onun saqqalı vardı və yaşıl hərbi formadaydı. Həmin vaxt mən qorxu hiss etdim. Ən çox insanların izdihamı arasında olanda qorxdum. Qorxurdum ki, izdihamın üstünə qumbara ata bilərlər, üstümüzə atəş aça bilərlər. Bu, ən qorxulusu idi. Qorxdum ki, nəsə səhv hərəkətim həm özümün, həm də yüzlərlə insan həyatına bais ola bilər. Yerdə çoxlu sayda insanların cansız bədənini gördüyünü deyən 15 yaşlı milliyyətcə qırğız olan yeniyetmə, evə qayıdanda valideynlərinin şok içində olduğunu, ağladığını bildirdi. Mən həmin vaxt işdə idim. Oğlum mənə zəng elədi və terrorçuların Krokusa hücum elədiyini söylədi. İlk əvvəl bu mənə çatmadı. İkinci dəfə yenə danışdıq. Oğlum insanları hadisənin baş verdiyi ərazidən kənarlaşdırdığını söylədi. Mən tez evə gəldim. Oğlumu sağ-sağlam görəndə sakit oldum. Nə deyim, oğlumla fəxr edirəm. Onu hər zaman düzgün, ədalətli olmağa, insanlara kömək etməyə motivasiya edirəm. Profesional futbolçu olmağı qarşısına məqsəd qoyan İslam, hadisənin ertəsi günü terror hücumundan xilas etdiyi insanlardan çoxlu zənglər gəldiyini, ona təşəkkür bildirdiklərini, hətta maddi yardım belə göstərdiklərini dedi. Moskva vilayətinin Krasnogorsk şəhərində yaşayan Xəlilovlar ailəsi şəhərin Azərbaycan icması ilə yaxın əlaqədə olduqlarını da söylədi. Fərid Əkbərov, İTV Xəbər, Moskva vilayəti, Krasnogorsk.